Xoş gəlmisiniz. Göndərdiyiniz suallara görə təşəkkür edirəm. Çox maraqlı suallar göndərirsiniz. Bunların içərisində çox elmi dərinliyi olan suallar da olur. Olmaya da bilər. Hamı hər şeyi bilmək zorunda deyil. Bir də çox ümumi suallar olur. Belə maarifləndirmə dediyimiz tərzdən, maarifləndirmə mesajları verməyə bizə imkan verən sadə suallar da olur. Onlar daha çox xoşuma gəlir. Qan azlığı qadın reproduktiv sisteminə necə təsir göstərir? Bəli, qan azlığı aktual məsələdir. Üstündən keçirik, dərinliklərə dalırıq, amma qan azlığı üstünə durulması gərəkən məsələdir. Niyə görə? Çox görürük ki, pasiyent gəlir, aylardır, günlərdir, illərdir qanıyır, qan azlığı baş verib, amma önəm vermir. Deyir, elə həmişə belə olmuşam da, məndə menstruasiya həmişə çox olub. Ona görə buna diqqəti çəkdiyinizə görə sizə təşəkkür edirəm. Amma qan azlığı qadın reproduktiv sisteminə təsir eləmir. Qan azlığı bütün bədənə təsir edir. Qadın reproduktiv sistemində, qadın yumurtalığı və uşaqlığındakı nəsə anormallıq aybaşı qanaxmalarının çox olmağına və qan azlığına gətirib çıxarır. Yəni müdaxilə eləmək lazımdır. Bunu deməyə çalışıram. Bu sualdan yola çıxıb bunu deməyə çalışıram. Qan azlığı varsa, aybaşı düzənsizliyi və qanaxma varsa, qan azlığı bunun səbəbi deyil, bu onun səbəbidir. Bu qanaxmalara alışmayın, öyrəşməyin. Qanaxma olanda həkimə müraciət eləyin ki, onu çox asan 1-2 preparatla yoluna qoyaq. Aybaşı qanaxmaları, aybaşı düzənsizliyi bir həyat tərzi olmamalıdır. Bunun qarşısını almaq lazımdır. Özü də çox asandır. Hələlik suala görə təşəkkür. Görüşərik.